Budur. 70 dənə yara alıb. 70 yara alıb Həzrət Əli. 16-sı öz kitabları yazıb. Ən ağır yaradır. Ona qılınc sınıb. Qılınc sınıbdır. Əlidən başqa döyüşçü, Zülfüqardan başqa qılınc yox. Həmən Uhudda oldu. Gətirdilər, qılıncı verdilər, Peyğəmbər qılıncını verdi. Cəbrail əleyhissalam gətirmişdi, Peyğəmbər qılıncını verdi. Əlidən başqa döyüşçü, Zülfüqardan başqa qılınc yox. Bu söz möhürdür. Yəni bəzən deyir, "A, filan səhabə olub, döyüşdə olub, filan səhabə, a qardaş, hədisdir. Deyir ki, Əlidən başqa döyüşçü, Zülfüqardan başqa qılınc yox. O deməkdir ki, hamı qaçmışdı. Nağıl danışmayın, bu peçat hədisdir. Əlidən başqa döyüşçü, Zülfüqardan başqa qılınc yox. Hamı qaçıb. Sənin ağan da qaçıb. Bəli, ya Əli yazıb.